Assalamu alaikum, hörmətli tamaşibinlər. Qadirlik mehmanlar. Aziz sənət müxlisləri. Mana sizlər bilən gözəl baharın fəzilik axşamı. Bahar taranları deyə adalğan ədəbi musiqalıq keçimizdə görüşüb duruqsunuz. Xoş gəlsinizlər, xoş gördük. Bu gün sizləri Respublika Uyğur Milli Mədəni Mərkəzi qışıdakı Güldəstə sənətkarlar qrupu özünün rəng-rəng çıxışları, milli və xalq saz naqşları bilən xoşnut qılıdı. Hər daim bahari keyfiyyət sizni tərk etməsin, yüzünüzdən təbəssüm ayırmasın. Mərhəmət, Güldəstimizdən bəhrə eylən. Dünyaya məşhur 12 muqamını yaratqan xalqımız ulanı orunluğuçi, sazəndə və naqşçılanı hər dəvirdə meydanğa çıxırıb kəgən. Tınımsız izləngən sənətkarlarımızın himmətidən əcdadlarımız yaratqan muzika baylıqlarımız texmo küçüyüb, saxlanıb kivatıdı. Pəncüqah muqamını itib gözəl, mərğuli məşrivini qıldın tügəl, kötürüb nəyə İraq əvcisini, çəbbayat dastanıqa qoşdun qəzəl. Pəncüqah muqamının birinci dastan mərğuli kollektiv icra qılıdı.
Халық нақшылары ұйғыр мүлі сәнетінің мұхим бір тәркебей қысмы болып, өзігі қаз жиһәтләге еге. Оның қидымилығы, рәң-мүрәңліге, мәзмуынының тәсірчанлығы білән алайды тәріқленіп тұруды. Сәйлі, ұйғыр халық ұсыллық нақшысы ансамбіл ижра қылыды.